olsunlar, dəcələtdirdilər. Buyurun anam, burada mənim hekayəmin yazılı forması, həmçinin şəhidimizin şəkilləri də var. Çalışmışam ki, onun ölməz ruhunu yazdığım hekayələrimdə yaşadım. Yəni, bacardığım qədər onun qəhrəmanlığını orada göstərməyə çalışmışam. Bəli, içində də yazılar. Aysu, sənin ki 10 yaşın var, sən ki bu hekayəni yazmışsan, Aysel Türkel, bax, sənin də adın, soyadın çox şey deyir bizə. Qoy bir gün, ilk iki cümlə də olsa oxuyacaq onu. İnsan doğulanda vətənpərvər doğular. Aylar, illər ötdükcə, yaş üstünə yaş gəldikcə formalaşır, mükəmməlləşir. Zamanı gəlində isə vətənpərvərlik rüşeyimləri, cücərtisini hər kəs görür, duyur, hiss edir. Bax, bu əmilər də siz bu rüşeyimi görüb, duyub, hiss edib, qanınıza, bədəninizə, canınıza yeridəsiniz deyə bu tarixi yazdılar. Mən sənə təşəkkür edirəm. Sən o gölə duman gözlərindən öpürəm. Gəl,